Şənliklərin ilk günü canlı musiqi alov şovusu ilə yadda qaldı. Nə xoşuna gəldi? Keçər, kösəm, sonra mahnılar. Hamısı çox xoşuma gəldi. Novruz bayramı bizim milli bayramlarımızdan biridir. Ona görə biz də Novruz bayramına görə gəlmişik bura. Burada uşaqlar var, rəqs eləyirlər, kösəmə keçər var, oynayırlar. Pandemiya dövründə istər-istəməz bəzi qapanmalar var idi və biz bu səbəbdən bayramı qeyd edə bilmirdik. Novruz bayramı bizim milli adət-ənənəmizdir. Novruz bayramında insanlar həmişə öz sevinclərini, ruzu bərəkətlərini paylaşırlar. Çox şadıq ki, şəhərimizə yenidən bu Novruzla bağlı bu şənliklər təşkil olunur. Bayram şənliyi yallı rəqsi canlı musiqi nömrələri ilə davam etdi. Hansa Noruz gəlir, gönsa Noruz gəlir, sürməkən qarşına, Noruz səpin başına, əkəsən küsa gəlsənə, gəlib salam versənə. Bu bahar inşallah bizə sevgi, ruzi, bərəkət gətirsin, əmnəmanlıq gətirsin. Bütün Azərbaycan xalqın bayramı təbrik edirəm. Qarşıdakı günlərdə qonaqlar fərqli yaş kateqoriyası üzrə İçərşəhər ərazisində yerləşən ictimai yaşa obyektlərində ustad dərslərində xalqımızın sevimli milli mətbəx nümunələrinin hazırlanmasında qədim sənət növlərinə həsr olunmuş müxtəlif təlimlərdə uşaqlar üçün üzdə təsvirlərin çəkilməsi kimi maraqlı tədbirlərdə iştirak edə biləcəklər. Qələbədən sonra böyük, möhtəşəm milli bayramımızı qeyd edirik. Bizim vətən müharibəmizin belə qalibətindən sonra belə bayramlar daha ürəklə keçirdirik. Bir neçə il fasilədən sonra ənənəvi təşkil edilən Novruz şənlikləri bugündən başlayır. Bayram tədbirləri martın 27-sinə qədər davam edəcək. Bugünlərdə ziyarət edənləri olduqca maraqlı proqramlar gözləyir. Qoşaqala meydanının mərkəzi hissəsində səhnədə təşkil olunacaq musiqili və əyləncəli tədbirlər qonaqların zövqünü oxşayacaq. Çox xoşbəxtəm ki, yenidən Azərbaycandayam. Çox yaxşı təşkil olunub, çox şad olduq. Bayramın ilk günü ənənəvi bayram tonqalı ilə yadda qaldı. Paytaxt sakinləri bir tonqal başına yığışıb martın 27-sinə qədər İçəri şəhərdə bayram əhval-ruhiyyəsi davam edəcək. Nuray Mustafa, Ayxan Kərimli, ASTV Xəbər.